Axşamınız xeyir olsun dəyərli izləyicilərimiz. Bakonyusun əsas xəbər buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Beləliklə bu saatda dünya və Azərbaycanda nələrin baş verdiyini qısa başlıqlardan bilək. Son sutka ərzində ikinci dəfə Kəlbəcərdəki mövqelərimiz atəşə tutuldu. Müdafiə Nazirliyi açıqlama yaydı. Ermənistan danışıqlardan yayınır. Ararat Mirzoyan ölkəsinin məsuliyyətsizliyinə necə don geydirdi? Joseph Biden Ukraynaya növbəti 40 milyard dollarlıq yardım paketini təsdiqlədi. Qoca qitənin qocalmayan siyasəti. Avropa PKK terror təşkilatını niyə dəstəkləyir? İndi isə daha ətraflı. Mayın 21-i saat 16:30 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkeçər rayonunun aşağı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yenilicə yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini müxtəlif çaplı silahlardan istifadə edərək atəşə tutub. Müdafiə Nazirliyindən verilən məlumata görə ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb. Dövlət sərhədini pozmağa cəhd göstərən 6 nəfər Azərbaycan vətəndaşı saxlanılıb. Araşdırma zamanı saxlanılardan birinin daha əvvəllər də axtarışa verilməsi müəyyənləşdirilib. Qazaxda sərhədi pozmağa cəhd göstərən Azərbaycan vətəndaşları saxlanılıb. Bu barədə Dövlət Sərhəd Xidmətindən məlumat verilib. Bildirilib ki, mayın 21-i saat 02:12 radələrində rayonun 2-ci Şıxlı kəndi ərazisində yerləşən sərhəd zastavasının xidməti sahəsində sərhəd naryadı tərəfindən Azərbaycanın Gürcüstan istiqamətində dövlət sərhədinin pozulmasına dəlalət edən əlamətlər aşkar edilib. Sərhəd zastavası dərhal silaha komandası ilə qaldırılıb, ərazi qapadılıb. Həyata keçirilən tədbirlər nəticəsində dövlət sərhədini pozmağa cəhd göstərən 5 az yaşlı olmaqla 6 nəfər Azərbaycan vətəndaşı saxlanılıb. Araşdırma zamanı onlardan 25 yaşlı Aybəniz Bukavadzenin əvvəllər də eyni cinayət əməlini törətməsinə görə axtarışda olması müəyyənləşdirilib. Faktla bağlı əməliyyat istintaq tədbirləri davam etdirilir. Ermənistanın baş naziri, daha doğrusu baş diplomatı Ararat Mirzoyan ölkəsinin məsuliyyətsizliyinə yeni don geyindirib. Belə ki, Ermənistan rəsmisi İrəvanın rəsmi Bakı ilə keçiriləcəyi görüşündən imtina etməsinə bəhanələr gətirsə də, tutarlı cavab verə bilməyib, lakin yeni görüşlərin mümkünlüyünü də istisna etməyib. Görünən odur ki, Ermənistanın Xarici İşlər Naziri ölkəsinin məsuliyyətsiz davranışını qəbul etməyə məcbur olub. Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan Ermənistanın üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməməsini bəhanələrlə əsaslandırmağa çalışıb. Buna səbəb kimi də texniki detalların olduğu göstərilib. Güya rəsmi İrəvan vədinə xilaf çıxsa da Ermənistan növbəti görüşlərin təşkilindən bağlı müzakirələri davam etdirmək niyyətindədir. Ermənistan hakimiyyətinin bugünə qədər atdığı addımlar birbaşa təkcə Azərbaycana qarşı deyil, həm də Avropa İttifaqı Şurası və onun rəhbəri Şarl Mişelin moderatorluğu ilə həyata keçirilən Brüssel görüşlərindən gözdən salınmasına hesablanmış addımlar idi və əslində cənab prezidentin Litva prezidenti ilə görüşdən sonra verdiyi açıqlamalar da bir daha göstərir ki, Azərbaycan Avropa təsisatlarından və Qərbin siyasi institutlarından Ermənistana qarşı daha real, sərt və praktiki addımlar atılmağını gözləyir. Maraqlıdır ki, Ermənistanın baş diplomatı bu açıqlamanı Brüsselə 2 günlük səfəri zamanı Avropa İttifaqının xarici əlaqələr və təhlükəsizlik siyasəti üzrə ali nümayəndəsi Joseph Borrell ilə görüşdə deyib. Tərəflərin görüş zamanı Qarabağ məsələsini müzakirə etməsi və İttifaqın İrəvana mümkün tənbihləri görünür Ermənistanın Xarici İşlər Nazirini ölkəsinin məsuliyyətsiz davranışını qəbul etməyə vadar edib. Avropa Şurası da qərb ölkələrdə Ermənistana təzyiq edir ki, danışıqlara get və razılıq əldə elə. Və bu isə onu göstərir ki, deməli Ermənistan məcburən danışıqlara getməlidir. Əgər Ermənistan danışıqlara gedirsə, deməli Avropa Şurası artıq bu məsələdə mövqe ortaya qoyubdur və Azərbaycanla bərabər Avropa Şurası da Ermənistanı danışıqlar masasına dəvət edir və məsələlərin sülh yoluna həllinə məcbur edir. Düşünürəm ki, bütün bunları nəzərə alsaq, artıq Ermənistanın başqa çıxış yolunu olmadan görə bilərik.
Təbii ki, Ermənistan məsuliyyətsiz və qeyri-adekvat hərəkət etdiyini öz də başa düşür. Lakin ehtimal ki, ya daxildəki radikal qüvvələr, ya da ki, xarici ünsürlərin təzyiqi Paşinyan hökumətinin adekvat davranmağa imkan vermir. Ancaq İrəvan administrasiyası anlamalıdır ki, bu Ermənistan üçün çıxış yolu deyil. Əksinə, ölkənin inkişaf etməsi və böhrandan çıxması üçün yeganə çıxış yolu Azərbaycanın şərtlərini qəbul etmək və təklifləri dəyərləndirməkdir. İrəvandakı etiraz aksiyaları səngimək bilmir. Miting iştirakçıları Paşinyanın istifasını tələb etsələr də, sadə ermənilər müxalifətin bu mitinglərlə heç nəyə nail olmayacağı qənaətindədirlər. Onlar Koçaryanla Sarkisyanın tutulmasını istəyirlər. İrəvan sakinləri müxalifətin revanşist ritorikasını pisləməklə yanaşı, Koçaryan və Sarkisyanın Azərbaycana təhvil verilməsini də təklif edirlər. Ermənistanda keçirilən sorğu iştirakçıları keçmiş müxalifət liderlərinin erməniləri necə qətlə yetirdiklərini, ölkəni talan etdiklərini xatırladıqlarını bildiriblər. Əhalinin 99% onların hakimiyyətə qayıtmasının əleyhinədir. Təəssüf ki, Sarkisyan və Koçaryan hələ də azadlıqdadır. Onlar prezidentlik dövründə bizim əziyyət çəkdiyimiz kimi əziyyət çəkməlidirlər. Onların məqsədi uğurladıqlarını əldə saxlamaqdır. Onlar xalqı və ölkəni düşünmürlər. Bütün bu alçaq müxalifətçilər cəzalandırılmalıdır. Bizim həyatımızı məhv etmək üçün qayıtmaq istəyirlər. Paşinyan bizim üçün çox şey etdi. Bəs onlar nə etdilər? Boşuna çabalamasınlar. Nikol heç vaxt istifa verməyəcək. Onların bir məqsədi var. Hakimiyyətə gəlib qətl törətməyə davam etmək. Necə ki, Andranik Margaryanı, Grant Vortonyanı, Karen Dəmirçiyanı öldürüblər. Taladıqları pulları qaytaracaqlarını deyirlər. Ən böyük quldurlar 2-ci və 3-cü prezidentlərdir. Onlar hamısı Qarabağın sayəsində varlanıblar. 1988-ci ildən bəri bizə etdikləri hər şeyi xatırlayırıq və Qarabağ məsələsində spekulyasiya etməsinlər. Onlara ancaq hakimiyyət lazımdır. Ermənistan vətəndaşları həmçinin bildiriblər ki, müxalifətin keçirdiyi mitinglər heç bir uğurla nəticələnməyəcək. Etiraz aksiyalarında iştirak edənlər isə öz yaxınları yaxud pulla satın aldıqları şəxslərdir. Bölgənin əsas söz sahiblərindən olan Türkiyə Avropa Birliyi ölkələrinin daim ikili standartları ilə üz-üzə qalıb. Rəsmi Ankaranı qaralamaq üçün növbəti hədəf isə PKK terror təşkilatına dəstək verilməsi olub. Bir müddət öncə isə Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu ilə İsveçli həmkarı arasında bununla bağlı gərginlik yaşanıb. Regionda sülhü və sabitliyi təmin etməyə çalışan Türkiyə illərdir bölgədə terrorizmlə mübarizə aparır. Lakin nə hikmətdirsə, PKK-nı 2002-ci ildən bəri terror təşkilatı kimi tanıyan Avropa İttifaqı üzvləri onların ölkələrində rahat fəaliyyətinə göz yumurlar. NATO-nun Xarici İşlər Nazirlərinin zirvə toplantısında Mövlüt Çavuşoğlu ilə İsveçli həmkarı arasında bu mövzuda gərginlik yaşanıb. Üstəlik Fransalı jurnalist də Çavuşoğluna PKK-nı terror təşkilatı hesab etmədikləri barədə fikir bildirib. Halbuki Avropa Polisi İdarəsinin 2019-cu ildəki hesabatına görə PKK da daxil olmaqla bir çox terror təşkilatı İngiltərə, Almanya, Belçika, Fransada narkotik və insan alveri ilə məşğul olduğu qeyd edilir. Şimdi Avrupa Birliği'nin listesine baktığımız zaman İspanya'daki Bask Ayrılıkçı Örgütü ETA, Yunanistan'daki 17 Kasım Örgütü, Lübnan'daki Hizbullah, Filistin'deki İslami Cihat ve Hamas örgütleri toplam 12 örgüt ve 30 kişinin adını listeye almışlardır en son listeye. Şimdi sorarım yani Lübnan'daki Hizbullah terör örgütü oluyor da Türkiye'deki PKK nasıl olmuyor? Çünkü Batı güçlü bir Türkiye olmaması için yıllardır terörizmi ve teröristleri desteklemekte. Türkiyəni Suriya və İraqdakı terror yuvalarını dağıtdığı üçün sərt tənqid edən Avropa ölkələri indi onlara sanki qucaq açıb. Məsələn, Fransanın Strasburg şəhərində Avropa Parlamenti binası qarşısında PKK tərəfdarları təşkilatın baş terrorçusunun azadlığa buraxılması üçün rahat şəkildə aksiya keçirir. Bu münasibət Qərbin terror təşkilatlarına göstərdiyi tolerantlıqdan daha çox Türkiyəyə qarşı təzyiq vasitəsidir. Aslında Avropa kendisi bir çıkmazdı. Bunu nədən söylüyorum? Europol yani Avrupa Polis Teşkilatı ve Interpol yani Uluslararası Polis Teşkilatı'nın verilerine göre terör örgütü PKK dünyanın en büyük uyuşturucu kaçakçıları ve kartellerinden biri. Yani Afganistan ve İran üzerinden temin ettiği uyuşturucuyu kendi laboratuvarlarında işleyerek Akdeniz üzerinden ya da değişik jeopolitiklerinden kıta Avrupa'sına götürüyor ve bundan milyonlarca
dolar gelir elde ediyor. Kıta Avrupası'nın ne yazık ki böyle bir çıkması var. Türkiye'ye bir baskı var. Çünkü onlar büyüyen bir Türk devletini, güçlü bir Türkiye'yi kendilerine tehdit görüyorlar. Qeyd edək ki, Çin, Rusiya, Misir, Səudiyyə Ərəbistanı, Hindistan və İsveçrə kimi ölkələr PKK-nı terror təşkilatı kimi tanımayıb. Xatırlatmaq lazımdır ki, bu terrorçulara dəstək verən ölkələr içərisində Ermənistan və onların diasporu da var. Erməni terror təşkilatları hələ ötən əsrin 80-ci illərindən PKK ilə əməkdaşlıq edirlər. Mariupolun təslim olmasından sonra Ukrayna rəsmi dairələri və Qərb kəşfiyyatı yeni məlumatlarla çıxış edib. Rusiyanın yeni hədəfi Donbasdır. Bəs gedişat nə vədədir? Ekspertlər danışıblar. İzləyək. Azovstal zavodundan son Ukraynalı hərbiçilərin ruslara təslim olması ilə Ukrayna müharibəsinin dirəniş simvoluna çevrilən Mariupolun müqaviməti qırılıb. Adətən mühasirəni eləyən tərəf bir neçə dəfə mühasirədə olan tərəfdən çox belə deyək qüvvə toplamalıdır ki, onları mühasirədə saxlaya bilsin. Və Putin'in sözlərinə gəlsək ki, onun tapşırığı ondan ibarət idi ki, heç milçək də oradan çıxmalı deyil. Deməli, orada nə qədər qüvvə yığılıbsa, biz təxminən təsəvvür edə bilərik. Şəhər 81 günlük mühasirədən sonra Rusiya qüvvələrinə təslim olub. Bəs müqavimət simvolunun təslim olması Rusiya-Ukrayna müharibəsinin gedişinə necə təsir göstərəcək? Bu mənəvi psixoloji cəhətdən Ukrayna döyüşçülərə mənfi təsir göstərə bilər. Digər tərəfdən isə Rusiya üçün imkan yaradır ki, oradan azad olunan qüvvələri artıq müəyyən bir istiqamətdə istifadə edə bilsinlər. Hər halda Azovstalda mühasirədə olan, təslim olan döyüşçülərin Ukrayna tərəfinə mənfi təsir göstərəcək, Rusiya tərəfinə isə müsbət təsir göstərəcək. Mariupolun təslim olmasından sonra Ukrayna rəsmi dairələri və Qərb kəşfiyyatı yeni məlumatla çıxış edib. İnformasiyaya görə Rusiyanın növbəti hədəfi Donbasdakı əməliyyatları gücləndirmək üçün qüvvələrini cəmləşdirmək olacaq. Bu isə Rusiyanın müharibədə ilhaq prosesini genişləndirərək missiyasını tamamlamaq niyyəti kimi xarakterizə edilib. Ukrayna tərəfi əsas diqqəti hazırda Odessanın müdafiəsinə və Ukrayna sərhədlərinin Qaradənizə çıxışın bağlanmasına qarşı yönəlib və bu istiqamətdə müdafiə qabiliyyətinin gücləndirilməsi addımları atılır. Amerika Birləşmiş Ştatlarının Lend-Lease proqramı da bu xüsusda mühüm yardımları özündə əks edəcək. Ona görə də Azovstalın müdafiəsi hərb tarixinə mütləq şəkildə düşür və müasir Ukrayna ordusunun müqavimət qabiliyyətinin hansı həddə olduğunu da bir daha nümayiş etdirdi. Qeyd edək ki, Mariupolun əsas müdafiə dəstəsi olan və ətrafına Ukraynanın millətçi və vətənpərvər dairələrini toplayan Azov 2014-cü ilin may ayında Mariupol şəhərində yaradılıb. 2014-15-ci illərdə Mariupol şəhərinin müdafiəsi, habelə Ilovaysk, Şirokino, Mariinka uğrunda döyüşlərdə iştirak edib. Ağ Ev lideri Ukrayna üçün bir xeyli əli açıq davranır. Birləşmiş Ştatlar prezidenti Joseph Biden rəsmi Kiyevə dəstək məqsədi ilə daha 40 milyard dollar ayırıb. Beləliklə, Vaşinqtonun Ukraynaya yardımı artıq 50 milyard dollara ötüb. Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden Ukraynaya 40 milyard dollar yardım haqqında qanun layihəsini mayın 21-də imzalayıb. Qeyd edək ki, mayın 19-da Amerika Birləşmiş Ştatları Senatı Ukraynaya 40 milyard dollar hərbi və humanitar yardım paketinin ayrılması barədə layihənin lehinə səs vermişdi. Sənəd Senatda səs çoxluğu ilə qəbul edilərək imzalanmaq üçün Birləşmiş Ştatlar prezidentinə göndərilmişdi. Bununla da Rusiya ordusu fevralın 24-də hərbi əməliyyata başlayandan bəri Amerika Birləşmiş Ştatlarının Ukraynaya yardımı 50 milyard dolları ötüb. Xatırladaq ki, Ağ Ev lideri daha öncə Ukraynaya Lend-Lease əsasında silah tədarükü haqqında qanunu imzalamışdı. Bu isə Amerika Birləşmiş Ştatlarından Ukraynaya silah, nəqliyyat, ərzaq və yardımın çatdırılmasının əhəmiyyətli dərəcədə sürətləndirilməsini nəzərdə tutur. There you go. Done.
Türkmenistan, Azerbaycan, Rusya ve Çin'in ardınca Kazakstan'a da təbii qaz satacak. Bu barədə Kazakstan Başnazirinin muavininin Türkmenistan Prezidenti ile görüşündə razılıq elde olunub. Görüşdə həmçinin rəsmi Aşxabadın Kazakstanda taxıl terminalı tikməsi də razılaşdırılıb. Ötən gün Kazakistan Başnazirinin muavini Roman Skliar Türkmenistan Prezidenti Serdar Berdimuhamedovla görüşüb. Tərəflər iki ölkə arasındakı siyasi, iqtisadi, mədəni və humanitar mövzularda müzakirə edib. Görüş zamanı imzalanan müqaviləyə görə Türkmenistan bu ölkəyə təbii qaz ixrac edəcək. Bundan da illik 83 milyard kubmetr təbii qaz istehsal edən Türkmenistan, Azərbaycan, Rusiya və Çindən sonra artıq rəsmi Nursultana da qaz satacaq. Həmçinin görüşdə Türkmenistanın Qazaxıstanda taxıl terminalı inşa etməsi barədə razılıq əldə olunub. Beynəlxalq ictimaiyyətin Rusiya-Ukrayna müharibəsi fonunda formalaşan taxıl qıtlığı böhranını müzakirə etdiyi bir anda, rəsmi Aşqabadın Qazaxıstanla belə bir razılaşma əldə etməsi təbii qazı taxıla dəyişmək kimi şərh edilə bilər. Xatırladaq ki, Qazaxıstan aprel ayından etibarən buğda və un məhsullarının ixracatına məhdudiyyət qoyub. Devam edirik. Azərbaycanın bir neçə rayonuna qar yağıb. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Mərkəzindən məlumat verilib. Bildirilir ki, Quba və Gədəbəy rayonlarının dağlıq ərazilərinə qar düşüb. Axşam saatlarında yağan sulu qar sonradan qara keçib. Səhər saat 8 radələrində Qudyalçay Xınalıq məntəqəsində qarın qalınlığı 15 cm olub. Qubanın digər ucqar dağ kəndlərinə də qar yağdığı bildirilir. Dövlət yol polisinin əməkdaşları hamilə qadının vaxtında xəstəxanaya çatdırılmasına köməkliyi göstəriblər. Sosial şəbəkələrdə paylaşılan bu görüntülər günün əsas mövzusuna çevrildi. Taksi fəaliyyəti ilə məşğul olan şəxsin müştərisi hamilə qadın olub. Yolda xanımın vəziyyəti ağırlaşıb. Hadisə günün pik saatında yaşandığı üçün tıxac olub. Bu səbəbdən sürücü yaxınlıqdakı yol patrol xidməti əməkdaşlarına müraciət edib. Polis əməkdaşları isə sürücüyə köməklik göstərərək xanımı xəstəxanaya vaxtında çatdırılmasına nail olublar. Həmin yol polisinin baş serjant Orxan Əliyev olduğunu öyrəndik. Dünən Babək prospektində xidmətdə olarkən bir avtomobil yaxınlaşdı bizə, maşında hamilə qadın olduğunu və getdikcə səhhətinin pisləşdiyini bildirdi. Və öz növbəsində bizdən köməkliyi göstərməmizi xahiş elədi. Biz də mərkəzə məlumat verərək və digər nailiyyatların köməkliyi nəticəsində tam təhlükəsizlik şərtlərinə riayət eləyərək xəstəni Nəsimi rayonunda yerləşənin tipi xəstəxanasına müşahidə eləyərək çatdırdıq. Polis Orxan Əliyev bildirir ki, çətin vəziyyətdə olan vətəndaşa köməklik göstərmək onun vəzifə borcudur. Olduqca təqdirə layiq bir addım idi. Sonda isə bir məlumatı da nəzərinizə çatdıraq. Başa çatmaqda olan həftənin ən vacib hadisələrini Baku TV-də Ceyhun Əsgərovla yekunlaşdıraq proqramında təhlil edəcəyik. Sizi saat 21-də analitik buraxılışımızı izləməyə dəvət edirik. Baku News-dan isə bugünlük bu qədər. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə Baku TV saytından, Instagram, Facebook səhifələrindən, eləcə də Telegram, YouTube və TikTok kanallarımızdan da izləyə bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirik. Sağ olun, sağlıqla qalın. Вечная какая-то.